Vətən müharibəsində işğaldan azad olunmuş torpaqlarımızda sarsıdıcı məğlubiyyətə uğramış Ermənistan ordusunun atıb qaçdığı silah sursatın aşkar edilməsi istiqamətində tədbirlər davam etdirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan verilən məlumata görə, Xocavənd rayon polis şöbəsinin əməkdaşları aidiyyatı qurumların təmsilçiləri ilə birlikdə partladıcı vasitələrin silah sursatın aşkar edilməsi və istifadəyə yararlı olanların zərərsizləşdirilməsi məqsədilə xidməti ərazidə müntəzəm reydlər aparırlar. Növbəti belə tədbir zamanı rayon polis şöbəsi əməkdaşları tərəfindən erməni hərbçilərinin ataraq qaçdığı 2 ədəd foqot qurğusu, 35 ədəd müxtəlif növ qumbara, 171 ədəd müxtəlif növ mərmi, 8050 ədəd müxtəlif çaplı patron, avtomat üçün sandıqlar və digər döyüş sursatları aşkar edilərək götürülüb. Rəhmiyyə Hüseynova, Aydın Yavərzadə, Dünya TV.